İsrailin aprelin əvvəlində Dəməşqdəki İranın diplomatik missiyasına hücumundan sonra aprelin 13-də həyata keçirdiyi İsrail hədəflərinə kütləvi raket və dron hücumu ilə bağlı ötən gün İranın BMT-dəki missiyası hadisənin bitmiş hesab edilməsinə çağıran bəyanat yayıb. Bəyanatla İsrailin cavab vermək qərarına gələcəyi təqdirdə Tehranın da daha sərt tədbirlər görmək hüququnu özündə saxladığı vurğulanıb. Tel Aviv isə tezliklə İranın İsrailin hərbi obyektlərinə hücuma cavab verəcəyini bəyan edib, lakin cavab hücumunun tarixi ilə bağlı hələlik hər hansı bir dəqiq məlumat verilmir. Ətraflı gəlin süjetdən İranın BMT-dəki missiyasının yaydığı bəyanatda ayrıca Vaşinqtona da xəbərdarlıq edilib ki, bu İran və İsrail rejimi arasında bir münaqişədir. Birləşmiş Ştatlar bu məsələdən uzaq durmalıdır. Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasının iclasında isə İranın nümayəndəsi Əmir Səid İrəvani ölkəsinin İsrailə boş yerə hücum etmədiyini xatırladıb. İsrail rejiminin təkrar hərbi təcavüzünə, xüsusən də aprelin 1-də BMT nizamnaməsinin 2-ci maddəsinin 4-cü bəndinə zidd olaraq İranın diplomatik obyektlərinə silahlı hücumuna cavab olaraq İran silahlı qüvvələri onlarla raket və PUA-larla İsrailin hərbi hədəflərinə bir sıra zərbələr endirib. İsrailin BMT-dəki daimi nümayəndəsi Gilad Erdan isə iclas iştirakçılarına qüds üzərində uçan raketlərin görüntülərini nümayiş etdirərək İranlı həmkarına çox sərt bir üslubda cavab verib. This attack crossed every red line. Bu hücum bütün mümkün qırmızı xətləri keçdi və İsrail cavab vermək hüququnu özündə saxlayır. Biz qaynar suda qurbağa deyilik, biz şirlər millətiyik. Bu arada Amerikanın nüfuzlu Wall Street Journal nəşri son insidentlə bağlı çox ciddi iddialar irəli sürüb. Nəşrin iddiasına görə Amerika Birləşmiş Ştatları və digər qərb ölkələrinin, həmçinin regional hərbi tərəfdaşların köməyi olmadan İsrail İranın 13 aprel hücumuna tab gətirə bilməzdi. Belə ki, İran dronlarının vurulmasında Birləşmiş Ştatlar, Britaniya və İordaniyanın döyüş təyyarələrinin böyük rol oynadığı bildirilir. Wall Street Journal qeyd edir ki, İsrailin İrana sərt cavabı regionda dağıdıcı nəticələrə gətirib çıxaracaq. Cavab verilməməsi isə İsrail və onun müttəfiqlərinin nüfuzuna xələl gətirə bilər. Lakin Amerika Birləşmiş Ştatlarının İsrailin heç bir belə hücum əməliyyatında iştirak etməyəcəyini qeyd edən Wall Street Journal nəşrinə görə Vaşinqton israr edir ki, İsrail dövləti gərginliyin daha da artmasına səbəb ola biləcək heç bir addım atmasın. Buna baxmayaraq, Birləşmiş Ştatların Prezident Administrasiyasındakı adı açıqlanmayan mənbənin sözlərinə görə, yaxın şərqdəki Amerika qüvvələri tam yüksək hazırlıq vəziyyətinə gətirilib.